Cənab Prezident tərəfindən yeni bir sərəncam imzalandı və sərəncama əsasən 27 sentyabr tarixindən 10 noyabrədək vətən müharibəsində döyüşlərdə iştirak etmiş müharibə iştirakçılarına müharibə veteranı adının verilməsidir. Bu adlar müvafiq hərbiçilərimizin xidmət keçdiyi orqanlar tərəfindən bu adlar veriləcək və 1 yanvar tarixindən bilirsiniz ki, bizim hərbi əməliyyatlarda müxtəlif qurumlarımız, güc strukturlarımız yaxından iştirak etmişdir və növbəti aylar ərzində, yanvar ayının ərzində müvafiq qurumlar öz nəzdində fəaliyyət göstərmiş hərbi qulluqçuların və digər bu döyüşlərdə iştirak etmiş şəxslərin adlarını Nazirlər Kabinetinə razılaşdırmaqla təsdiq edəcək bu adları, bu siyahları. Bundan sonra həmin şəxslərə vəsiqələr veriləcək və vəsiqələr veriləndən sonra onlar əsasında bu şəxslərin adları elektron sistem üzərindən Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinə təqdim ediləcək və Nazirliyimiz həmin şəxslərə bu təqaüdləri ödəyəcək. Təqaüdlərin məbləği 80 manat olacaqdır. Vəsiqə almış şəxslər heç bir quruma vəsiqə alandan sonra bu təqaüdləri alması üçün müraciət etməli deyillər.